əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. İki Sal İnternet Televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin mətbuat katibi Elgün Səfərovdur. Elgün müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Elgün müəllim, bugün uşaqlara diqqət və qayğı dövlət siyasətinin tərkib hissəsidir. İstərdik sizin nəzər nöqtənizdən ölkə başçısı İlham Əliyevin bu istiqamətdə imzaladığı fərman və sərəncamlara diqqət yönəldək. Ümumiyyətlə, Azərbaycan Respublikasında uşaq hüquqları müdafiəsi prioritet istiqamətlər, siyasət istiqamətlərdən biridir. Milli qanunvericilik aktlara baxsaq, biz baxmalıyıq Ulu Öndər Heydər Əliyev tərəfindən vaxtı ilə qəbul edilmiş sənədlərini baxsaq. İlk öncə qeyd edək ki, uşaq hüquqları haqqında konvensiyasına, beynəlxalq BMT-nin konvensiyasına qoşulması, uşaq hüquqları haqqında qanunun qəbul edilməsi, eyni zamanda bu sahədə valideyn himayəsinə məhrum olmuş uşaqların sosial təminatı, yaşayış yeri təminatı, ailə məcəlləsinin qəbul edilməsi və digər sənədlərin əsas qanunvericilik hissəsini əhatə edən Ulu Öndər Heydər Əliyevin vaxtında qəbul edilməsi nəzərdə və təsdiq edilmişdir. Təşəbbüsü ilə eyni zamanda parlamentdə və sərəncam fərmanlarda qəbul edilmişdir. Sonradan dediyimiz kimi də Ulu Öndər Heydər Əliyevin davamçısı İlham Əliyev tərəfindən bu siyasət davam etdirilmişdir və artıq 2006-cı ildə Dövlət Komitəsi, Qadın Komitəsi, Problemlər Komitəsi, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə çevrilmişdir. Uşaq hüquqları haqqında Azərbaycan Respublikası bildiyiniz kimi dövri hesabatlar BMT-yə təqdim edir, qiymətləndirilməsi, monitoringi vəziyyəti ilə bağlı, burada irəliləyişlərin əldə edilməsi ilə bağlı sadə bir iki məqamı qeyd edim ki, uşaq nigahlarının qarşısı alınması üzrə Azərbaycan Respublikasında sayı 10 dəfə aşağı düşmüşdü 2012-ci 18-ci illərdə müqayisədə götürsək, sonra yaxşı nəticələr əldə edilməsindən baxsaq, bugün Azərbaycan Respublikasında Azərbaycan əhalisinin artıq 10 milyonu keçibdir və bunlardan da dediyimiz kimi 28-29% uşaqlar təşkil edir. Və onların da əksəriyyəti dediyimiz kimi də Azərbaycanın əhalisi gənc əhalidir və biz gələcəyə də baxırıq bu məqsədlə. Ona görə də gündəlik baş verən problemlər də dəyişir cəmiyyət inkişaf etdikcə. Cəmiyyət inkişaf etdikcə yeni problemlər də gələcək və onların aradan qaldırılması istiqaməti üzrə də yeni tədbirlər görülməlidir. Nümunə üçün 2018-ci ildə zərərli məlumatlarla mübarizənin gücləndirilməsi məqsədilə xüsusi qanun qəbul edilmişdir. Yanvarın 1-i 2020-ci ildən qüvvəyə minir və hal-hazırda onun implementasiyasına bağlı tədbirlər hazırlanır. Və biz də görürük ki, bu sahədə yeni-yeni problemlər aradan qaldırılır. Nümunə üçün sosial şəbəkələrdə, nümunə üçün dediyimiz kimi uşaqların internet resursundan istifadə edərkən o uşaqlara müraciət edən şəxslər var ki, cinayətə cəlb etmək istəyənlər var, xaricdən müraciət edənlər var, forumlara cəlb etmə, intihara cəlb etmə, hansısa narkotiklərin və digər o beynəlxalq praktikada baş verir. Azərbaycanda isə bu problemlər aradan qaldırılması üçün dediyimiz kimi də xüsusi tədbirlər həyata keçirilir. Onlardan birini də təqdim edim. Siz yeni texnologiyanın tətbiqi ilə bağlı GetSafe.az proqramı yaradılmışdır. Hansına ki, birbaşa mümkündür uşağın müdafiə edilməsi, uşağa sosial şəbəkələrdə saxta səhifədən kimsə yazısa o qarşısı alınır. Uşağa kimsə müraciət edirsə və qeyri-qanuni təkliflər edirsə, avtomatik olaraq o proqram təminatı yazdıran qadjetlərə, telefonlarda hüquq mühafizə orqanları birbaşa onun qarşısını alması üçün istiqamətlər görür. Və dediyimiz kimi də uşaq da sorğu da edəndə, hətta axtarış da edəndə narkotikdir, digər pornoqrafik materiallar haqqında dediyimiz kimi alkoqol içkilər haqqında, tütün məhsulları haqqında məlumatı, ona maarifləndirici materiallar gəlir ki, sağlamlığından təsiri, mənfi təsiri bundan ibarətdir. Acı video görüntülər, sonra dediyimiz kimi, tütün məhsulların istehsalı filandır, bunu necə eləmək olar, silahı necə alınır, bunlar qarşısı alınır. Bu, çox yüngüldür onun download edilməsi, yazılması proqram təminatının Dövlət Komitəsinin web saytında daxil olaraq ya da ki, kitsafe.az-a daxil olaraq onun yazdırılması mümkündür. Və beləliklə də tam şəkildə Azərbaycan dili ödənişsiz şəkildə istifadəsində götürülə bilər. Həm də eyni zamanda valideyn də, deyək ki, kompüterə icazə verəndə uşağa saat, 2 saat icazə vermək limit də vaxtı da qoya bilər və şəxsi kabinet vasitəsilə idarə edə bilər. Bu, yeni texnologiyalardır, milli qanunvericilikdir. Həm də
eyni zamanda 2019-cu ildə dediyimiz kimi də problemlər də dəyişir. Hı-hı. Və problemlər dəyişdikcə də dediyimiz kimi də ona qarşı da tədbirlər də gücləndirilməlidir. Aydındır. Elgün müəllim, ümumiyyətlə, dövlətlə yanaşı ailə də mühüm rol oynayır uşağın formalaşmasında. Bəs bugünkü ailə modelimizi necə şərh edərdiniz? Bizim ailə modelimiz, ümumiyyətlə qeyd edə bilərik ki, 2013-14-cü ildə Böyük Britaniya hətta araşdırmalara əsasən 51 ən yaxşı inkişaf etmiş ailə modellərindən birinə daxil edilmişdir. Və bundan da bağlı hətta elmi araşdırmalar da və kitablarda da çap edilibdir. Azərbaycan ailə adət-ənlərinin, ailə modelinin əhatə edilməsi, qadına verilən rolun cəmiyyətdə, dində, cəmiyyətin özündə, uşaqlara münasibət, uşaqların tərbiyəsi prosesi, Aqsaqqala, Ağbirçəyə hörmət, bu ənənəvi klassik məktəb mədəniyyəti, Azərbaycan mədəniyyəti uyğun kimi bir yaxşı bir nümunə kimi əks etdirilir. Düzdür, biz bugün deyə bilmərik ki, bütün Azərbaycan ailələrdə o klassik model adət ənənələrlə inkişaf edir, yaşayır. Müasir cəmiyyətdə hətta ailə strukturu da Azərbaycanda dəyişibdir. 2008-ci, 2007-ci ilə qədər Azərbaycan əhalisinin 70% ailələrin baba, nənə, ata, ana və nəvələrdən ibarətdir, 3 nəsildən. Bugün 2 nəsildən ibarət ailələrdir və burada da artıq yeni meyarlar da müəyyənləşibdir. Niyə görə baba nənə olan ailələrdə başqa meyarlar, ailədə özünə münasibətin qurulması, danışıqın aparılması, hətta hörmətli münasibətin saxlanılması tamamilə başqa cürdür. Bugün artıq 70% ailələr, 80% ailələr gənc ailələrdir. Və gənc ailələrdə dediyimiz kimi də meyarlar da dəyişir, inkişaf istiqamətləri də tamamilə fərqlidir, adət-ənənələr də dəyişir. Ancaq burada da biz həmişə öz adət-ənənələrimizi, öz dediyimiz kimi klassik ailə mexanizmini yaddan çıxartmamalıyıq və burada da dediyimiz kimi də nümunəvi ailələrin təbliğ edilməsi, sosial şəbəkələr vasitəsilə ailə portalının yaradılması, indi Dövlət Komitəsi tərəfindən ailə strategiyasının layihəsi hazırlanıbdır nümunə üçün. Ailə strategiyası vasitəsilə yeni dediyimiz kimi problemlərin aradan qaldırılması ilə bağlı yeni üsullar da hazırlanıbdır. Bu il çərçivəsində onun qəbul edilməsi planlaşdırılır. Və ailə çərçivəsində dediyimiz kimi də boşanmalarla mübarizə, məişət zorakılığına mübarizə, sosial xarakter problemlərin aradan qaldırılması istiqamətində dediyimiz kimi də dəyişməlidir. Bir neçə yeni dənə təkliflərimiz də var. Ailə psixoloq institutun yaradılması ilə bağlı, ailə vəkillərinin ixtisaslaşdırılması ilə bağlı ki, ailə hüquqşünasları, ailə vəkilləri mediasiya işi aparır. Bugün mediasiya haqqında qanun qəbul edilibdir. Artıq orada da yeni mexanizmlər tətbiq edilir. Demək istəyirəm ki, yeniliklər çoxdur və onun təbliğində daha da böyük işlər aparılacaq. Olsun uşaq siyasəti, olsun ailə siyasəti. Əsas məqam ondan ibarətdir ki, beyinlərdə olan dəyişikliklər aparılmalıdır. Nümunə üçün sadə bir məqamları qeyd edim. Məişət zorakılığı, uşaq nigahı ya da ki, dediyimiz kimi selektiv abortlar başa düşülməlidir ki, bu bir insan hüquqlarının pozulmasıdır. Bu qanun pozulmasıdır. Buna görə cinayət məsuliyyəti var. O da təmin ediləcək. Ona görə də dediyimiz kimi də buna əhaliyə marifləndirmə kampaniyaları daha da gücləndirilməlidir. Əvvəllər o marifləndirmə kampaniyaları üz-üzə keçirilirdisə, bugün bütün əhalini təmin etmək onun mümkünsüzdür birbaşa, bir dəfəli belə deyək. Ona görə də bu kampaniya sosial şəbəkələr vasitəsilə gücləndirilməsi ehtiyac var. Əhali sosial şəbəkələrdə 24-35 yaşı əsasən 70-80-85% Azərbaycanda sosial şəbəkələrdən istifadə edir. Ona görə də o təbliğat mexanizmi də sosial roliklərdə əhatə edilsə, sosial şəbəkələr vasitə, digər mexanizmlərlə təmin edilsə, o instrumentlərin istifadə edilməsi vacibdir. Eyni zamanda ki, Safe kimin, ailə portalı kimin, dediyimiz kimi vəsaitlərdən istifadə edərək. Aydındır. Elgün müəllim, bugün diqqət çəkən məsələlərdən biri də erkən nigah məsələləridir. Komitə bu istiqamətdə hansı tədbirləri həyata keçirir? Uşaq nigahları biz yenə də deyək, bütün dünya ölkələrində var. Hı-hı. Və bu uşaq nigahlarının qarşısı alması istiqamətində Azərbaycan Respublikasında vacib deyək ki, marifləndirmə kampaniyaları keçirilibdir. Uşaq nigahlara yox deyək, məişə zorakılığına mübarizə üsulları və digər kimi kampaniyalar bütün regionlarda keçirilir və davam etdirilir. Ancaq bu bir dənə bir normanın təbliğat işin aparılmasından bunun müvəqqəti diyandırılması mümkünsüzdür. Ya da ki, deyək ki, bunun qarşısı alınması, yaxşı nəticə əldə edilməsi mümkünsüzdür. Həm eyni zamanda milli qanunvericilikdə də dediyimiz kimi gender təminatı haqqında qanun qəbul edilibdir 2006-da. Məişə zorakılığının qarşısı alınması haqqında qanun 2010-cu ildə qəbul edilmişdir. Ondan savayı cinayət məcəlləsində 176 cifiz 1-ci maddə qəbul edilmişdir. Hansı ki, insanların, vətəndaşı, qadınların nigaha məcbur etməyə görə xüsusi məsuliyyət növ
növü müəyyənləşdirilmişdir. Məsuliyyət növünə əsasən yetkinlik yaşına çatmayan şəxsləri nigaha məcbur etməyə görə 4000 manata qədər cərimə və 4 ilə qədər azadlıqdan məhrum etmə ilə cəzalandırılır insanlar. Kim ki bunu eləyir? Fərq yoxdur, bu ailə üzvüdür, qohumdur, tanımadığı insandır, ya da ki, dediyimiz kimi, fərqi yoxdur hansı şəxslər. Buna görə məsuliyyət növü müəyyənləşdirilibdir və bizim də məqsədimiz bu bir normanın təbliğ edilməsidir ki, hüquq-mühafizə orqanları tərəfindən və eyni zamanda ədliyyə sistemi orqanları tərəfindən bu tətbiq edilsin, bu norma qalmasın yalnız bir məcəllədə olan maddə kimi 176-1-ci uşaq nigahlarının məcburiliyin qarşısının alınmasına yönəldirsin və eyni zamanda əhalidə də dediyimiz kimi düşüncələr, stereotiplər dəyişməlidir ki, bu bir qanun pozuntusudur, bir də təkrar, bu insan hüquqlarının pozulmasıdır və bir gündə hətta ailə məcəlləsində və mülki məcəllədə valideyn hüquqlarının məhdudlaşdırılması və valideyn hüquqlarının ləğv edilməsi məsələsi aktuallaşıbdır bu problemlərin aktuallaşması ilə yenidən. Azərbaycan Respublikasının dövlət uşaq məsələsində uşaqların saxlanılması daha məqsəd uyğun hesab edilir ki, nəinki valideynlər uşağı məcbur etsinlər ki, nikaha daxil olsun uşağı. Və bu qanunsuzdur. Və biz də valideynlərə çağırışımız həmişə ondan ibarətdir ki, icazə verin, imkan verin ki, qız uşaqlarımız orta təhsilini bitirsinlər, ali təhsili iddia eləsinlər, idman yarışına cəlb edilsinlər, inkişafa doğru yolu açıq olsun və bir gün Azərbaycan Respublikası hökuməti tərəfindən bu meyarlar və bu yollar açılıbdır. İdman yarışları cəlb edilməsi bütün sahələr üzrə, bir gün Azərbaycan qızları voleyboldur, judodur, atıcılıqdır, bütün idman yarışlarında xüsusi seksiyalar açılıbdır dövlət tərəfindən və onun təmin edilməsi istiqamətində vacib adımlar aparıb və davam etdiriləcək. Təhsil sahəsində də eyni zamanda Azərbaycan qızları bir gün yetkinlik yaşına çatmayan şəxslər ali təhsildə hətta meylini də daha çox texniki elmlərə artıq yönəldiblər. Evet. Əvvəllər daha çox humanitar elmlərdə idi. Bir gün biz gəlirik ki, injenerdir, texniki, digər peşələr üzrə qızlar daha çox iqtisadçıdır, daha çox müraciət edirlər. Bu çox gözəl bir nümunələrdən biridir. Azərbaycan qadınları bir gün startap layihələri açıqlar. Reyhanı biz elə bir nümunə kimi götürək. Startap yeni texnologiyanı tətbiq edirlər. Beynəlxalq olimpiadalarda uğurlar qazanırlar. Və gəlin o xüsusilə də o dediyimiz kimi barmaqla düzü sayılan yenə də ancaq o ailələr var. O ailələrin müraciətimizdir ki, o stereotiplərlə qarşısını alsınlar özləri və qız uşaqlarından təhsil almasına, bitirməsinə imkanların qabağını almasınlar. Təqdiri o nəzərə alınması dediyimiz kimi də hökumət qurumlarına daxil olan siqnallara əsasında hüquq-mühafizə orqanlarının birlikdə avtomatik olaraq ona cavab olacaq. Aydındır. Elgün müəllim, gender bərabərliyi istiqamətində komitənin verdiyi tövbələr nələrdir? İlk öncə biz gender bərabərliyi danışırıq, biz bərabər imkanlardan danışmalıyıq. Cəmiyyətdə bərabər imkanlar yaradılandan sonra, dediyimiz kimi də qadınlar da kişilərlə yanaşı, bütün qızlar da olduğu kimi də oğlanlarla yanaşı, bütün yaradılan imkanlardan istifadə edəcəklər. Və belə də deyək ki, bir gün Azərbaycan Respublikasında, Azərbaycan Respublikasında qadınlar, Mehriban Xaməliyevə, birinci vitse prezident, millət vəkillərimiz, hakimlərimiz, Ali Məhkəmə, Konstitusiya Məhkəmənin hakimləri, birinci instansiya məhkəmə hakimləri, qadın sahibkarları bir gün var. Sadəcə bir rəqəmi sizə də diqqətinizə çatdırım ki, Azərbaycan Respublikasında 2012-ci ildə 71 min qadın sahibkar var idi, bugün 186 mindir. Yanvarın 1-nə 2019-cu ilə. Bu bugün 17%-dən 28-29%-ə qədər qadınların sahibkarlığı artımını biz görürük. Və bu keyfiyyət elementi də artıbdır eyni zamanda. Əvvəllər bəzi əmlaklar deyək ki, kişinin adına yazılırsa, qadın adına yazılır, kişi istifadə edirsə, biznes elementləri eyni zamanda. Qadınlar bir gün daha çox keyfiyyətli şəkildə biznes aparırlar və keyfiyyət də kəmiyyətlə yanaşı çox alıbdır. Və qadınlar cəmiyyətdə bərabər şəkildə təmsil edilməsi. Düzdür, burada da problemlər var. O problemlərin aradan qaldırılması üçün də tədbirlər görülməlidir. Ailə şəkildə mübarizə üsulları da gücləndirilməlidir dediyimiz kimi. Burada başqa məqamlar da nəzərdə tutulub, daha çox maarifləndirmə kampaniya, milli qanunvericiliyi aktarı bilməlidir, öyrənməlidir bizim vətəndaşlar, qadınlar üçün biz təlimlər keçiririk. Yeni layihə deyək ki, bu il keçiriləcək. Qadınlarımız və qızlarımız yeni texnologiya hərəkatında inkişafı və burada dediyimiz kimi də ucqar kəndlərdə hətta yaşayan, ya da ki, ümumiyyətlə, internet şəbəkəsi çatmayan kəndlərdə ora qızlar üçün kompüterlərin resurslarının gətirilməsi, onların əldə edilməsinə, əl çatılmağın təmin edilməsinə yönəldiləcək. Və burada da məqsəd ondan ibarətdir ki, qızlarımız da yeni texnologiyanın inkişafında, qızlarımız da yeni bir layihələrə cəlb etsin və burada da öz sözlərini desinlər. Ancaq artıq Azərbaycanda bunu deyənlər var. Dediyimiz ki, Reyhan kimi nümunələr bizdə çoxdur Azərbaycanda, beynəlxalq səviyyədə
iştirak edir. Hətta indi beynəlxalq informatika üzrə olimpiada keçirilir. Orada da bizim oğlanlarla yanaşı, bizim Azərbaycan millisini təmsil edən gənclərdən ibarət qızlar da təmsil edilir. Aydındır. Təşəkkür edirik Elgün müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Mən sizə minnətdaram və sizin televiziya kanalı uğurlar arzu edirəm. Daha da böyük-böyük nailiyyətlərə də olur. Təşəkkür edirəm. Belə əziz tamaşaçılar, Kisali İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin mətbuat katibi Elgün Səfərov idi. Sağ olun, gələn görüşlərə dək.